Salam uşaqlar. Bugünkü dərsimiz olacaq tənliklər. Talıbov kitabından tənliklərə baxaq. Sadədən mürəkkəbə doğru gedirik uşaqlar. 1-ci tənliyimiz. Yazıb 2 * x + 3 = 13. Bu tipli misallarda uşaqlar həmişə şey, mən uşaqlar deyirəm 2 qələmlə işləyin. Baxaq, burada x-imizin yanında həm vurma, həm də toplama əməli var, düzdür? Burada x * 2-dir, burada x + 3. Nə zaman tənlikdə uşaqlar x-in yanında həm vurma, həm toplama varsa, biz birinci vurma ilə bərabər götürəcəyik. Necəcə götürəcəm uşaqlar? 2x-i. Yazıram aşağı. Olduğu kimi dairəliyi yazıram uşaq. Bərabər. Yerdə nə əməli qaldı uşaqlar? Toplama. Tənlikdə nə zaman toplama əməli varsa, mütləq çıxırıq uşaqlar. 13-dən 3-ü çıxıram, nəticə eləyir? 10. Burdan da x-i dairəliyirəm. Yazıram uşağa uşaqlar. Nə əməli qaldı tənlikdə? Vurma. Vurma əməli varsa mütləq nəyin əməliyəm? Bölməliyəm. Onu bölürəm 2-yə. Necə eləyir cavabımız? 5. Digər misala baxaq. 2x + 3 vur 2 = 16. Uşaqlar, əgər x mötərizənin içərisindədirsə, mötərizəni olduğu kimi dairəliyirəm və yazıram aşağı. x + 3 bərabər. Nə üçün dairə edirəm uşaqlar? Yerdə qalan əməli görək deyə. Məsələn, dairə elədim. Yerdə hansı əməlimiz qaldı? Vurma. Tənlikdə vurma əməli varsa mütləq hasili. Məlum vurğuğa nəyin yürü uşaqlar? Ölürük. 16-nı neçəyə bölsəm? Neçə eləyəcək? 8. Burdan x-i tapanda uşaqlar. x nəyə bərabər? Nə əməlidir? Toplama. 7-dən müəllim toplanan çıxmalıyam da düzdür 8-dən 3 çıxıram. Neçə eləyir? 5. Deməli x neçədir? 5. Digərinə baxaq. 3-cü tənlik. Yazıb 35 - 4 * x = 19. Buna baxaq uşaqlar. 4 * x-i dairəliyirəm və olduğu kimi yazıram aşağı. Bərabər. Nə əməli var uşaqlar? Çıxma yazıram. Azalan, çıxılan, fərq Baxıram ki, 4ximlən yerində durub çıxlandı. Biz də bilirik ki, çıxlanı tapanda azalan fə azalandan fərqini neyirik, çıxırıq. Həm də uşaqlara mən deyirəm, nə yadınızda saxlayın. Çıxlanın adında çıx sözü var da, düzdür? Deməli, çıxlanı tapanda nə edəcəm uşaqlar? Azalandan fərqi çıxacağam. 35-dən 19-unu çıxsam, eliyər 16. Yenə x-i dairələyib yazram uşağa. Nə əməlidir uşaqlar? Vurma. Hasili məlum vurğa bölməliyəm. 16-nı 4-ə bölməliyəm onda x neçə eləyəcə uşaqlar? 4. Sonra başqa birinə baxaq. Yazıb Bəzən uşaqlar tənlikdə baxıram burda. X y çoxdur. Məsələn, yazıb 15y + 7y - y = 84. Bu tip bir misalları həll edirsiniz uşaqlar. Baxıram. 15y bu 7y bu y hamsinin y-i var da düzdür onda 15 ilə 7-ni toplayıram neçəyə 22 uşaqlar bu y-in qabağında heç nə yoxdusa bu 1 deməkdir deməli 15 ilə 7-ni toplayıram 22 22-dən də nə edirəm uşaqlar 1-i çıxıram neçə eləyəcək 21y burada heç nə yoxdusa uşaqlar yadınızda saxlayın o vurma deməkdir bərabərdir 84 burdan mən y-i tapsam uşaqlar nə əməli qaldı vurma 84-ü 9-a dedim 21-ə böləcəm. Burdan da y-ni tapacağıq uşaqlar. Neçə elə? 4. Başqa birinə baxaq. Belə bir misal verdi uşaqlar bizə. 42x + 15 + 8x = 165. İndi buna baxaq uşaqlar. Baxuram, burada var x. Bunda var? Yoxdur. Bir də burada var. Yadınızda saxlaşın uşaqlar, burada x yoxdursa mən 42x-in üstünə 15 gələ bilmər. Mütləq bunun dəyəndə x olmamalı. İndi 42x ilə 8x-i toplayıram. Nəticə x eləy uşaqlar? 50x. Üstəcələk. Burada nə ça qalıb? 15. Bərabərdir 165. Fikir versəz, yuxarıda həll etdiyimiz tənliyə oxşadı. Keçirəm yenə. 50x olduğu üçün dairəliyirəm uşaqlar, yazıram 50x bərabər Nə əməli var uşaqlar? Toplama. Tənlikdə nə zaman toplama əməli gördük? Mütləq çıxırıq. 165-dən 15-i çıxsam neçə eləyər uşaqlar? 150. Bəyləqdə dedim uşaqlar. Əgər ədədlə hərf arasında heç nə yazılmayıbsa, bu nə əməli deməkdir? Vurma. Bu 50x vur deməkdir. Mən burdan da x-i tapsam, vurma tənlikdə də vurma olan kimi mütləq bölürük. 1 çıxma və bölmə əməllərində dayanan uşaqlar. Nə zaman tənlikdə toplama gördüz, çıxın, bölmə, vurma gördüz, bölün. 150-ni də 50-yə bölürəm. Neçə edir uşaqlar? 3. Başqa birinə baxaq. Belə bir misal verir uşaqlar. 285 - 36x + 9x = 100. Mən baxıram tənliyimə. Mən baxıram uşaqlar, mötərizənin içində. Bu da xdir, bu da xdir, düzdür? Mən toplaya bilərəm 36x ilə 9x-i toplaya bilərəm. Topsın toplasam uşaqlar, neçə x eləyəcək? 45x. Düzdür? Onda tənliyimiz necə oldu uşaqlar? Baxaq. 285 - artıq bu yoxdur. Əvəzinə neçə qatmışaq? 45x = 150. Yenə sadələşdi tənliyimiz qəpiçik sidairəliyib yazıram uşağa. Bərabər. Nə əməli var uşaqlar? Çıxma, azalan, çıxılan, fərq. Baxıram yenə 45x-in yerində durub çıxılan. Bəyəxtə dedim uşaqlar, çıxılan adında nə var? Çıx sözü. Deməli azalandan fərqi çıxacağam. 2385-dən 155-ni çıxsam 5 3 neçə edir uşaqlar? 1305. Burdan da x-i tapsam uşaqlar, nə əməlidir bu? Vurma. Tənlikdə vurma görən kimi bölürük. 135-i böləcək neçə uşaq var? 45-ə. X bərabərdir 3. Fikir versiniz uşaqlar, bunu yaza da bilərəm. Yazmıya Bir da birbaşa 135-i 45-ə bölüb 3-lə yaza bilərəm. Yəni onun fərqi yoxdur, yazmədə bilərsiz. 7-ci baxaq uşaqlar tənliyə. <coughs> Yazıb 56 böl 2x + 4. Mürəkkəbə doğru gedək uşaqlar. Plus, +5 bərabərdir 9. Uşaqlar, bu biraz mürəkkəbdir, düzdür? Yadınızda saxlayın. İkis mötərzədədədirsə, biz dedik nə deyirdi uşaqlar? Onun mötərzəni dairəliyib yazırıq aşağı. Bu zaman baxıram ki, mötərzənin bir tərəfində bölmə var, bir tərəfində toplama var. Mən hansı birini aşağıdan yazmalıyam? Biz misal həlliləyəndə uşaqlar, birinci toplamanı həll edirik, vurmanı, bölməni, əlbəttə ki, vurma bölməni, düzdür? Onun üçün burada da birinci vurma bölməni götürürük. Baxın, mötərzə ilə vurma bölmədir daxil olmaqla dairəliyb yazırıq aşağı. Necə oldu uşaqlar? 56 böl 2x + 4 = Yerdə nə əməli qaldı? Toplama. Biz dedik toplama varsa biz nə nəyə, edirik uşaqlar? Mütləq çıxmalıyıq. 9-dən 5-i çıxıram, nəticə eləyir? 4. Keçdim. İndi baxıram, mötərzəmin sağ yalnız bir tərəfində ədəd var, düzdür? Mötərzəmi dairəliyirəm olduğu kimi yazıram uşağı. Bərabərdir. Nəmli var uşaqlar bölmə. Bu deməli bölünən, bu bölən, bu da qismətdir da, hə? düzdür? Baxıram. Uşaqlar böləni tapanda biz nə edirik? Bölürük. Adında var bölən. Bu böləndir. Bölünəni qismətə bölürük. 56-nı 4-ə bölməliyəm. Düzdür? 56-nı da 4-ə bölsəm eləyər. 14 çətirəm görək. Getir. Fikir verin uşaqlar. Getdikcə sadələşir. Burdan 2x-i dairəliyirəm. Yazıram addan 2x = nə əməli var? toplama. Tənlikdə toplama görən kimi çıxıram. 14-4-ü çıxıram. Eləyir 10. Onda x də bərabər. Bu nə əməli idi? vurma. Onu da 2-yə bölürəm. Nəticə eləyir 5. Həm də uşaqlar, dairələmək bizə e, nə üçün asanlaşdırır? Fikir verin. Dairəliyirəm, həm şey girdikcə ədəd qalır və hansı əməl qalır ona fikir verin. Baxın, dairə elədim. Yerdə 2 ədədim qaldı və 1 dənə əməlim qaldı. Dairəliib yazmaq bizə onun üçün təlikdə çox rahatlıq verir. Yaxşı, başqa bir misala baxaq uşaqlar. Yazıb deməli bu 22-ci misaldır. 120 - 52 + 4 / 4 bərabərdir 109. Yenə baxıram uşaqlar. Tənimin belə uzundur, amma heç bir fərqi yoxdur. Baxıram, x mötərizənin içindədir, amma mən bunu dairələsəm, hər iki tərəfində var, düzdür. Bir tərəfində çıxma, bir tərəfində bölmə. Və yax nə dedim uşaqlar mən sizə? Biz birinci nəyi götürəcəyik? Bölməni, çünki ifadədə də, misalda da biz birinci vurma bölməni həll edirik, sonra toplama, çıxma. Götürdüm, olduğu kimi yazıram uşaq. 5x + 4 / 4 yazdım. Yerdən nə məlim qaldı uşaqlar? Çıxma. Azalan, çıxan, fərq. Baxıram. Mən çıxılanı tapanda nə edirəm uşaqlar? Azalandan fərqi çıxıram. Çıxsam 120-9-unu cavab neçə elə? 5. Birdə deyirəm uşaqlar, çıxılanın yerində olduğu üçün azalandan fərqi çıxdım. Mən həmişə çıxıb bir başa yazıram cavab. 11. Misalımız, tənliyimiz çox uzanmasın deyə Yenə mötərzə çək şey, tənliyi mötərzənin içindədir dairə elirəm olduğu kimi yazıram. 5x + 4 = nə əməli var uşaqlar? Bölmə. Tez baxıram. Bölünən, bölən, bu nədir uşaqlar? Qismət. Bölünəni tapanda nə edirəm? Əlbəttə ki, vuracağam qisməti bölənə vurmalıyam. 11-i 4-ə vursam neçə eləyir uşaqlar? 44 Sonra burdan uşaqlar 5x-i dairəliyirəm. 5x = 44-dən 4-ü çıxıram neçə eləyir uşaqlar? 40. Onda x də bərabərdir. 40-ı bölsək 5-ə neçə eləyəcək? 8. Keçək uşaqlar. Başqa bir misala baxaq. Bir az daha mürəkkəbinə baxaq, yazıb. 75 + Bir dəqiqə uşaqlar, yox, səf yazın başlan. 7 vur 2 dənə mötərizə açıb 2x - 7 böl 5 + 4 - 12 = 37. Bu ə, biraz daha mürəccəbdir. Mən həm şu uşaqlara deyirəm ki, uşaqlar, əgər mötərizələr çoxdusa, mötərizə harda başlayır və harda qurtarır? Ona fikir verin. Burda başlayır, burda da bitir. Dair elədim. Düzdür? Baxıram. Bir tərəfində vurma var, bir tərəfində çıxma var, düzdür? Nə dedik? Vurma ilə bərabər götürəcəm və olduğu kimi yazıram aşağı. Necə yazıb? 7 vur 2x - 7 böl 5 + 4. Fikir verin, nə yazmışdı mötərizəsinə qədər olduğu kimi yazdı. Bərabərdir. Yerdə nə əməl qaldı? Çıxma azalan, çıxılan fərq. Yazaq üstündə də azalan, çıxılan fərq. Uşaqlar, azalanı necə tapırıq? Fərqlə çıxılanı toplayırıq. Topsam eliyəcək neçə? 49. Keçdik. İndi baxırıq uşaqlar. Mörtərizə burada başlayır, burada qurtarır. Düzdür, dairə eliyirəm. Və olduğu kimi yazırıram uşağa. 2x - 7 / 5 + 4 = Nə əməli var? Uşaqlar yerdə. Vurma. Mütləq nəyin əməliyəm? Bölməliyəm. 49-u bölsəm 7-yə neçə eləyəcək? 7. Davam eləyir uşaqlar. Burda mürtəzəmin yanında bölmə əməli var. Götürdüm olduğu kimi yazıram aşağı. 2x - 7 / 5 =. Nə əməli var? Toplama. Mütləq çıxmalıyam. 7-dən 4-ü çıxıram, neçə eləyir? 3. Yenə uşaqlar. Mürtəzəmi dairəliyirəm, yazırıq aşağı. 2x i̇ki, - 7 bərabərdir. Nə əməlidir? Bölmə. Adlarını yazırıq uşaqlar. Bölünən, bölən, baxıram bu da nədir? Qismət. Baxıram mən burada nə edirəm uşaqlar? Bölünəni, bölünəni tapanda mütləq qisməti bölənə vurmalıyam. Eləyir? 3ü 5ə vursam 15. Sonra 2x iki, bərabər nə əməlidir? Çıxma azalan, çıxılan, fərq. Azalanı tapanda nəyiniram uşaqlar? Fərqlə çıxılanı toplamaq eliyim mütləq. 15-in üstünə 7 gələcək. Neçə eləyəcək? 22. X-i də tapsam 22-ni 2-yə böləcəm. Neçə eləyəcək? 11. Uzun tənlikdir uşaqlar, amma fikir verirsiz, düzgün aşağı yazmaqla, düzgün dairə eləməklə tamamilə düzgün həll edirik. Bir də uşaqların nədə səhv olur? Azalanı tapmaq lazımdır, uşaqlar, çıxır. Çıxlanı tapanda toplanır. Onun üçün mən həmişə deyirəm. Tənlikdə toplama varsa mütləq çıx, tənlikdə vurma varsa mütləq böl, amma çıxma və bölmə əməllərinə diqqət elə. Azalanı tapanda toplayırıq. Çıxlanı tapanda adında var, uşaqlar, çıxırıq. Bölünəni tapanda vururam. Böləni tapanda bölünəni qismətə bölürəm. Bunları biz əzbər bilməliyik, ki, uşaqlar biz tənliklərimizi rahat həll edirik. Bir dənə də belə uzun tənliyə baxaq uşaqlar. Yazıb 69 - 50 + 92 - 16x böl 6 = 17. Baxıram uşaqlar, həmişə yenə deyirəm, bax mötərizə çoxdur. Baxıram, mötərizəm başlayıb bitən yerin hamısını dairələyirəm. Dairələdim. Yerdə həmçi uşaqlar dairəliyəndən sonra yerdə mütləq 2 ədədin qalmalıdır. Bax 1 2. Bəssa. Dairə elədim uşaqlar. Olduğu kimi yazıram uşaq. 50 + 92 - 16x / 6 = Nə əməli var uşaqlar? Çıxma. Azalan, çıxılan, fərq. Çıxılanı tapanda nə edirəm? Azalandan fərqi çıxıram. 69-dan 17-sini çıxsam eləyər 52. Keçdim ikinci tənliyə. Burda uşaqlar baxın dairə elədim. Mörtərzəmin bir tərəfində toplama var, bir tərəfində bölmə var. Bəyəx dediyim kimi mütləq bölməni də onunla bərabər götürməliyəm. Olduğu kimi yazıram. 92-16x böl 6 = nə əməli var uşaqlar? Toplama. Mütləq çıxmalıyam. 50-dən 50-sini çıxıram. Neçə eləyir? 2. Yenə uşaqlar dairə eləyirəm. 92 - 16x =. Nə əməlidir? Bölmə. Bölünən, bölən, qismət. Nə yerində durur uşaqlar? Bölünənin. Bölünəni tapanda mütləq nə ilə əməliyəm? Vurmalıyam. İçini vuracağam 6-ya. Neçə eləyəcək? 12. Yenə dairə eləyirəm uşaqlar, yazıram. 16x = Baxıram. Nə əməlidir? Çıxma. Azalan, çıxılan, fərq. Nəyin yerində durub? Çıxılanın. Çıxılanı tapanda mütləq çıxmalıyam. Azalandan fərqi çıxıram uşaqlar. Nəticə eləyir? 80. Dedik, burada nə əməli var? Vurma. X = Vurma varsa mütləq böl. 80/16 x də bərabərdir uşaqlar. Eləyir 5. Fikir verin ə bir daha deyirəm uşaqlar tənlikdə birinci fikir verməyimiz onun mötərzələridir. Və belə dairələdikcə uşaqlar asan olur. Niyə? Yerdə qalan əməli görürəm və ədədləri görürük. Bəzi uşaqlar mötərzəni mötərzə e, dairələmək etmiş. 17-ni vururlar 6-ya. Sonra 69-u çıxırlar. Onun üçün mütləq tənliklərdə uşaqlar dairəliyə dairələyin, sonra yaz. Bir dənəsinə də baxaq uşaqlar. Yazıb 3 vur 2 dənə mötərizəm var. 12x - 24 böl 6 + 7 + 12 = 45. Gəlin həll edək. Yenə baxıram uşaqlar. Mötərizəm başladı, bitdi. Dairə elədim. Baxıram. Mötərizəmin bir tərəfində vurma, bir tərəfində toplama. Vurmanı da götürürəm və olduğu kimi yazıram uşaq. 3 vur 12x - 24 / 6 + 7. Olduğu kimi yazdım uşaqlar. Bərabərdir. Nə əməlidir? Toplama. Toplama varsa mütləq nəyi nəməliyəm uşaqlar? Çıxmalıyam. 45-dən 12-ni çıxsam neçə eləyəcək? 30 3. Başlayıram mötərzəm və bitir, dairə elədim. Yazıram uşağı. 12x - 24 Böl 6 + 7 = Nə əməli var uşaqlar? Vurma, mütləq nəyin əməliyəm? Bölməliyəm. 33-ü 3-ə bölməliyəm. Nəticə eləyir? 11. Yenə dairə eləyirəm. Burda uşaqlar, baxın, mötərizəni dairələsəm, yerdə nə sədədim qalacaq? 3. Ona görə 6-nı da dairələyirəm. Həmişə dairələyəndən sonra yerdə nə sədədim qalmalıdır? Mütləq 2. Olduğu kimi yənirəm uşaqlar, yazıram. 12x - 24 / 6 = Nə əməlidir? Toplama, mütləq çıxmalıyəm. 11-dən 7-sini çıxıram, nəticə eləyir? 4. Sonra yenə mötərizəm var. Dairə eləyirəm. Baxın, burada 6-nı dairə eləyə bilmərəm, çünki yerdə 1 ədədim qalar. Yazırıq uşaqlar. 12x - 24 = Nə əməlidir? Bölmə. Adlarına baxıram. Bölünən, bölən, qismət. Bölünəni tapanda qismət bölənə vurulur. Eləyir neçə? 24. Dairə eləyirəm, yazıram aşağı. 12x 12, = Nə əməlidir? Çıxma. Azalan çıxılan fərq. Azalanı tapanda uşaqlar mütləq toplamalıyam. Çıxılanla fərqlə çıxılanı toplamalıyam. 24 24 neçə eləyər? 48. Burdan da x-i tapanda 48-i 12-yə bölərəm. Neçə eləyər? 4. Mən sizə indi uşaqlar bir tənlik yazıram. O tənliyi siz həll edirsiniz və şərh bölməsində mənə şəklində çəkib şərh bölməsinə ata bilərsiniz və izah ıı, cavabını da yaza bilərsiniz. Bu tənliyi həll eləyin uşaqlar. Yazıram tənliyimizi. 96 - 6x + 13 * 2 / 23 = 2